Birinci vitse-prezident Mehriban Əliyeva sosial şəbəkə hesabında Azərbaycan paratayqvandoçusu İmaməddin Xəlilovun Fransada keçirilən Paris 2024 yay paralimpiya oyunlarında qalib gəlməsi ilə bağlı paylaşım edib. Paylaşımda deyilir, Azərbaycan paratayqvandoçusu İmaməddin Xəlilov qızıl medal, Türkiyə paratayqvandoçusu Fatih Çelik gümüş medal. Hər iki idmançını təbrik edir, onlara yeni qələbələr arzulayıram. Uca Allah Azərbaycanı və Türkiyəni qorusun.